İbrahim aleyhisselam gənc yaşlarında belə təkbaşına ümmət olmuşdur. Bizlər onun qarşılaşdığı təzyiqlərdən özümüzə ibrət götürməliyik. İbrahim aleyhisselamdan öyrənməli olduğumuz ilk şey onun qarşılaşdığı problemlərdir. Yaşının az olmasına baxmayaraq o, insanlar bütlərə necə sitayiş edə bilər deyə düşünməyə və sorğulamağa başlamışdı. İncildə də bəhsi keçən, həmsinin Quranda qədim şəhər olaraq bildirilən Ur şəhəri hər tərəfdən böyüklü-kiçikli, yüzlərlə bütün əhatəsində idi. Hətta hər evdə bütə rast gəlmək olardı. Lakin üç əsas büt ayı, günəşi və Quranın Kəvkəb adlandırdığı ulduzu, yəni Yupiteri təmsil edirdi. Bu bütlərin hamısı həmin dövrün cəmiyyətinin, mədəniyyətinin bir hissəsi hesab olunurdu. İbrahim peyğəmbərin atası da həmin bütləri düzəldənlərdən biri idi. Atası İbrahimin qayğısına qalır, onu təmin edirdi. O dövrdə büt düzəldənlər isə cəmiyyətdə müəyyən hörmətə sahib idilər. Lakin artıq gənc yaşlarından İbrahim aleyhisselam atasından evin dolanışığını nə ilə təmin edir deyə soruq-sual etməyə başlamışdı. Bu isə ailə üçün utanc verici hal idi. Bir oğul atasından necə belə şey soruşa bilər deyə onu qınayırdılar. Hazır ki, dövrümüzdə isə bəzi gənclər İbrahim aleyhisselamın həyatı haqqında oxuyarkən deyir ki, nə yaxşı ki, atam büt satmır, mənim belə bir problemim yoxdur. Ancaq baxsaq görərik ki, atasının şərab mağazası var və dolanışığını da buradan təmin edir. Yaxud bəzi ailələr dolayı və ya açıq şəkildə dolanışıqlarını haram bizneslə təmin edirlər. Lakin oğul valideyninə qarşı çıxa və xeyr bu haramdır deyərək etiraz edə bilmir. Çünki atasının, ailəsinin xətrinə dəyəcək. Buna görə də susaraq ailəsinə sakitcə hörmət göstərir. Ən gülməlisi də budur ki, bu cür valideynlər onlara haramda qarşı çıxan övladlarına sən heç Quran oxumamsan, orada yazılıb ki, valideynlərinə hörmət etməlisən deyir. Yəni, dindən təslim olmaq üçün yox, qarşısındakını susturmaq üçün istifadə edirlər. Və bu, Allaha qarşı açıq-aşkar üsyandır. Buna görə biz İbrahim aleyhisselamın həyatını öyrənməli və özümüzə pay götürməliyik. İnsanlar bizə nə qədər yaxın olur olsun, bizi nə qədər incidirlərsə incitsinlər, biz yenə də haqqın tərəfində olmalıyıq, haqqı dəstəkləməliyik. İbrahim aleyhisselam qəddar deyildi, əksinə çox həlim və mülayim xasiyyətli biri idi. Atası onu evdən qovanda belə, o atasına xitab etdikdə, "Yə əbəti, ey əziz atam, atacan" demişdi, "mən sənin bilmədiklərini bilirəm." İbrahim aleyhisselam atasını çox sevir, onun qayğısına qalır və onun üçün çox narahat olurdu. O heç vaxt həqiqətdən, haqq yoldan ayrılmamışdı. Allaha təslimiyyət onun üçün birinci yerdə idi, digər bütün şeylər isə ikinci dərəcəli idi. Bəs həqiqətə bağlılıq niyə bu qədər önəmlidir? Allah Azza və Cəllə Quranda qanitən lilləh deyir. İbrahim aleyhisselam Allaha səmimiyyətlə təslim olmuşdu. Onun təslimiyyətində heç bir istəksizlik görmək mümkün deyildi. Başqa sözlə ətrafdakıların təzyiqlərinə baxmayaraq, Allah Azza və Cəllə İbrahim aleyhisselama hansı öhdəlikləri qoyurdusa, o bu öhdəlikləri qeyd şərtsiz yerinə yetirirdi. Bu, zəncirlənmiş adam misalına bənziyir. Adam bu zəncirləri dərhal qıraraq Rəbbi qarşısında boyun əyir. Nə təzyiq, nə hədə qorxu, nə narahatçılıq, nə də təhdid İbrahim aleyhisselamın gözünü qorxutmurdu. Mən Allaha təslim olmuşam və Allah bütün işləri yoluna qoyandı, ona gözəl vəkildir deyərək təslimiyyətini bildirirdi. İnsanların mənimlə necə rəftar etməsinə baxmayaraq, mən hər çətinliyin öhdəsindən gələ və insanlara yol göstərə bilərəm. Bunların hamısı mənim yalnız Allaha olan təslimiyyətimin nəticəsidir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.